Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dağlıq Qarabağda qondarma rejimin başçısı Arayik Arutunyan etiraf edib ki, Ermənistanın baş naziri Nikol Paşinyandan Qarabağdakı əməliyyatları dayandırmasını istəyib. Bu barədə o şəxsi Facebook hesabında yazıb. Stat. Döyüşlərə son qoymaq üçün səy göstərmək məqsədi ilə Ermənistan baş nazirinə müraciət etdiyimi bir daha təsdiqləyirəm. Bu qərar hərbi vəziyyət nəzərə alınaraq silahlı qüvvələrin komandanlığının belə bir ehtiyacla bağlı israr etdiyi üçün verilib. Statın sonu. Arutyunyanın sözlərinə görə erməni tərəfinin müəyyən ciddi problemləri var idi. Bu şəraitdə müharibənin davam etməsi daha böyük insan və ərazi itkilərinə, o cümlədən hərbiçilərin mühasirəyə düşməsinə səbəb olacaqdı. Sosial şəbəkələrdə erməni qızın Azərbaycan mahnısına oynamasının görüntüləri yayılıb. Qız rəqs edən zaman Qarabağın Azərbaycan torpağı olduğunu etiraf edir. Qarabağ Azərbaycandır. Buna görə şampan içək. Erməni olmağıma baxmayaraq buna görə içəcəm, deyə o söyləyib. Qarabağda atəşkəsdən sonra həyata keçiriləcək işlər çərçivəsində bugün Rusiyadan geniş tərkibli heyət Ankara'ya gedib. Məlumata görə Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar bugün Rusiyadan geniş nümayəndə heyətinin Ankara'ya gələcəyini və Qarabağdakı atəşkəsdən sonra görüləcək işlər barədə texniki danışıqların aparılacağını açıqlayıb. Ankara'ya gələn Rusiya nümayəndə heyəti ilə Türkiyə xarici işlər səlahiyyətləri arasında iş yeməyi başlayıb. Heyət günortadan sonra Milli Müdafiə Nazirliyinə gedəcək və texniki məsələləri müzakirə edəcəklər. Hərbi yüksək səviyyəli nümayəndə heyətlərinin keçirəcəyi iclaslarda taktika və texnika baxımından hansı tərəfin harda dayanacağı, neçə səfər olacağı, hansı fəaliyyətlərin həyata keçiriləcəyi kimi məsələlər müzakirə ediləcək. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlunun Türkiyə hərbiçilərinin Qarabağda yerləşdirilməsinə ehtiyac yoxdur açıqlamasına münasibət bildirib. Prezidentin köməkçisi deyib, Stat, məsələnin mahiyyətinə varmadan Azərbaycanın Rusiyadakı səfirinin Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin statusu ilə bağlı söylədikləri qəbul edilməzdir. Azərbaycanın xaricdəki diplomatik nümayəndəliklərinin rəhbərləri və digər rəsmi şəxslər ölkənin rəsmi mövqeyinə və Prezident İlham Əliyevin yürütdüyü siyasətə zidd olan özbaşına açıqlamaların verilməsindən çəkinməlidirlər. Statın sonu. Qeyd edək ki, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğludur. Yeri gəlmişkən, Polad Bülbüloğlunun vətəndaşlar arasında birmənalı qarşılanmayan açıqlaması ilə bağlı Milli Məclisin bugün keçirilən plenar iclasında çıxışı zamanı deputat Vahid Əhmədov da fikir bildirərək onu istifa verməyə səsləyib. Stat. Çox təəssüf ki, bəzi insanlar hələ də muxtariyyət barədə danışırlar. Dünən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu öz çıxışında hansısa muxtariyyətdən söhbət edir. Sanki Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovu əvəz edir. Statın sonu. Deputat bildirib ki, belə insanlar artıq Azərbaycan siyasətində qala bilməzlər. Özləri istifa verib getməlidirlər. Prezidentin dediyi kimi, nə qədər ki mən hakimiyyətdəyəm, statusdan söhbət gedə bilməz. Bütün dövlət məmurları da bunu nəzərə almalıdır, deyə deputat etirazını dilə gətirib. Azərbaycanda daha bir dövlət rəsmisinin açıqlaması vətəndaşlar arasında narazılıqla qarşılanıb. Söhbət deputat Könül Nurullayevanın Türkiyə mediasına verdiyi müsahibəsində səsləndirdiyi bugün Ermənistanın iqtisadiyyatı tam çöküb, xarici borçları artıb, sosial təminat sahəsində fəlakətli durum yaranıb və bu durumda Azərbaycana təzminat verilməsi önəmli deyil fikirləridir. Noyabrın 13-də Milli Məclisin İntizam Komissiyasının keçirilən iclasında deputat Könül Nurullayeva barəsində intizam tədbirinin tətbiqi məsələsinə baxılıb. Qeyd edilib ki, noyabrın 12-sində Türkiyənin TVNET telekanalına müsahibə verən Nurullayevanın canlı yayımda səsləndirdiyi fikirlər Azərbaycanın dövlət siyasətinə ziddir və Azərbaycan cəmiyyətinin Milli Məclisin mövqeyini əks etdirmir. Bildirilib ki, vətən müharibəsi ilə xalqımızın ümidə hüquqları ilə bağlı çıxışlarında hər bir deputat məsuliyyət hissini rəhbər tutmalı, Azərbaycanın milli maraqlarını mütləq nəzərə almalıdır. Müzakirələrin yekununda intizam Komissiyası deputat Könül Nurullayeva barəsində töhmət intizam tədbirinin tətbiq edilməsi haqqında qərar qəbul edib.
Rusiya rəsmisi Dmitri Peskov ölkəsinin Qarabağa qoşun göndərmə haqqının olmadığını etiraf edib. Peskovun sözlərinə görə Rusiya Qarabağ münaqişəsi zamanı əskərlərini bölgəyə göndərmək haqqına sahib deyildi. Rusiya prezidentinin mətbuat katibi bəyan edib ki, Moskva sülh məramlı göndərmə hüququnu yalnız münaqişə tərəflərinin razılığından sonra aldı. Sadəcə qoşun göndərmək, özü də hara? Qarabağa. Beynəlxalq hüquqa görə Rusiyanın belə bir haqqı yox idi, deyə o əlavə edib. Peskov Rusiyanın BMT Təhlükəsizlik Şurasının bütün müvafiq qətnamələrinə sadiq bir ölkə olaraq qaldığını vurğulayıb. Peskovdan söz düşmüşkən Rusiya Federasiyasının son məğlubiyyətdən sonra ermənilərin qəzəbinə və tənqidinə səbəb olmasının ardından bu ölkənin rəsmiləri məsələyə münasibət bildiriblər. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da həmçinin son günlərdə Rusiyanı Ermənistanı tərk etməkdə və yalnız buraxmaq da ittiham edən erməni cəmiyyətinə cavab verib. Onun sözlərinə görə Dağlıq Qarabağdakı münaqişənin həllində Ermənistana dəstək olmadığı iddiası ilə Rusiyaya xəyanət qınağı tamamilə əsassızdır. Peskov söyləyib ki, Moskva həm İlham Əliyevi, həm də Nikol Paşinyanı Rusiyanın dostu hesab edir. O, Rusiyanın İrəvan və Bakı ilə münasibətlərə dəyər verdiyini bildirib. Peskov Ermənistanla Avrasiya İqtisadi Qrupunda Kollektiv Təhlükəsizlik Müqaviləti Təşkilatında bir yerdə olduqlarını, xalqlar arasında uzunmüddətli dostluq əlaqələrin mövcudluğundan danışıb. Məsələ ilə bağlı Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova da bugün keçirilən briefingdə münasibət bildirib. Zaxarova bir çoxları hələ də Qarabağdakı Rusiya sülh məramlı missiyasının miqyasını və əhəmiyyətini tam anlamır, deyə qeyd edərək mətbuatdakı nəşirləri və Rusiyanın Qarabağ münaqişəsindəki müttəfiqi olan Ermənistanı tərk etdiyinə inananları tənqid edib. Stat. Hər bir nəşrin hər versiyası əvvəlki versiyaya ziddir. Bu nədən xəbər verir? Bəlkə də ekspert qiymətləndirilməsinin zəifliyi barədə, bəlkə də əvvəllər orada baş verən prosesləri, indi yaranan vəziyyət və Rusiya, Azərbaycan və Ermənistan liderləri tərəfindən imzalanan bəyanatda göstərilən perspektivlər və hədəflər barədə dərin bir anlayış yoxdur. Sitatın sonu. Zaxarova bildirib ki, Rusiya Ermənistanı və erməniləri tərk etməyib. Rusiya bu vəziyyəti nizamlamaq üçün bütün qüvvələri səfərbər edib. İlk növbədə siyasi, diplomatiya, beynəlxalq hüquq, danışıqlar prosesində istifadə edərək, daha sonra isə sülh məramlıları göndərərək. O, qeyd edib ki, bugün qəzetlərdə və televiziya proqramlarında bir-birlərini tənqid edənlər bölgədəki sakinlərin təhlükəsizliyinin, sülhün və gələcəyin Rus sülh məramlıları tərəfindən təmin edildiyini unutmamalıdır. Bu, Rusiyanın bölgənin sabitliyində nə qədər istəkli olması sualına cavab verir, deyə o, qeyd edib. Azərbaycanda koronavirus infeksiyasına 1364 yeni yoluxma faktı qeydə alınıb. 1015 nəfər müalicə edilərək sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 22 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 71.580 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 53.001 nəfər müalicə edilərək sağalıb, 927 nəfər vəfat edib. Aktiv xəstə sayı 17.652 nəfərdir. Azərbaycan Silahlı Qüvvələrinin zabiti Noçuyev Surxay Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Hər zaman vətən sevgisi ilə çırpınan qəlbi son dəfə Qarabağımızın beşiyi Şuşada döyündü. Vətən torpaqlarını canından, qanından üstün tutan igidimiz vətən üçün Azərbaycanın ərazi bütövlüyü uğrunda qəhrəmanlıq göstərərək bu həyatla vidalaşdı. Məkanı cənnət olsun. Ailəsinə və yaxınlarına Allahdan səbir diləyirik. Allah rəhmət etsin. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.